Siyasi reaksiya verilişinin növbəti yayın buraxılışı efirdədir. Yayıma başlamamışdan öncə, dəyərli tamaşaçılar, maraqlı müzakirəmiz olacağını diqqətinizə çatdırın və hər birinizdən yayımı bəyənərək paylaşmağa, eyni zamanda kanalımıza abunə deyilsinizsə, abunə olmağınızı xahiş edirəm. İlərləyən dəqiqələrdə Blinken Əliyev danışığı, eyni zamanda 15 may tarixində bildiyiniz kimi 2 həftə təxminən vaxt qalıb Qazaxın kəndlərinin qaytarılması, Rusiya-Ukrayna cəbhəsində baş verənlər və ən nəhayət səhər saatlarında bildiyiniz kimi yerli televiziyalarının birinə müsahibə verən millət vəkili Rasim Musabəyevin qalmaqalı bir açıqlaması var. O məsələlərə toxunacaq. Studiyamızın qonağı Ümid Partiyasının sədr müavini Anar İsayevdir. Anar bəy, xoş gördük, dəvətinizi qəbul etdiniz. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Siz də sizin tamaşaçıları da salamlayıram. Çox sağ olun. Anar bəy, başlayaq. Bildiyiniz kimi, cənab prezidentlə ABŞ dövlət katibi Blinkenin telefon danışığı oldu. Sərhəddə demarkasiya işlərinin başlanılması prosesindən danışılıb. Bilirsiniz ki, bu günlərdə 30-a yaxın artıq sərhəd dirəkləri basdırılıb və əldə olunmuş razılaşmaya əsasən 15 may tarixində anklav olmayan 4 kənd geri qaytarılacaq. Bu cənab prezidentlə Blinkenin danışığı, kəndlərin qaytarılması prosesi və eyni zamanda ekspertlər şərh edirlər ki, indi bu danışığın mətbuata açıq olan, olmayan tərəfləri var. Bu danışıqlar predmetində 15 may tarixinin uzadılması prosesi də ola bilər. Buyurun, sizin şərhinizi eşitdik. Təşəkkür edirəm. Bəli, məlum olduğu kimi Azərbaycanla Ermənistan arasında yəni eksklavda olan həmin Qazağın 4 kəndi ilə bağlı razılaşma əldə olunubdur. Artıq 4 kənd Azərbaycana təhvil veriləcəkdir. Və bununla əlaqədar olaraq sizin qeyd elədiyiniz kimi bu yaxın günlərdə 28 apreldə desən Blinken həm Azərbaycan prezidenti cənab İlham Əliyevə həm də Ermənistan başnaziri Nikol Paşinyanla telefon danışığı aparıbdı. Və belə deyək ki, nəzərə alsaq ki, hər iki telefon danışığında deməli, ölkələrin sülhə yaxınlaşmasını təqdir edibdir və demarkasiya və delimitasiya məsələlərin önə çəkibdir, irəliləyişin olması ilə bağlı hər iki ölkə başçısını təbrik edibdir, yəni alqışlayıbdır əslində, alqışlayıbdır bu əməli. Nəzərinizə çatdırım ki, bu proses sizin qeyd edəniniz kimi may ayının 15-nə kimi nəzərdə tutulub ki, yekunlaşsın və mən elə başa düşürəm ki, may ayının 15-nə qədər də proses yekunlaşma doğru gedəcəkdir. Həm ABŞ Dövlət Departamenti rəhbərinin, Blinkenin hər iki dövlət başçısına zəng etməsi və bu işdə maraqlı olmasının bu təzahürüdür. Yəni, Qərb, xüsusilə Amerika Birləşmiş Ştatları, Amerika Birləşmiş Ştatlarından sonra İngiltərədə bu barədə açıqlamasını vermişdi. Yəni, o da hər iki ölkənin atdığı bu addımı, yəni Qazağın 4 kəndinin geri qaytarılması məsələsini sülh prosesinin sürətlənməsinə bir təkan verəcəyini qeyd edib və bu Azərbaycanla Ermənistan arasında sülh məsələlərinin daha qısa müddətdə həll olunmasına töhfəsini verəcəkdir. Qazağın bu 4 kəndinin may ayının 14-nə qədər verilməsi məsələsi, bilirsiniz ki, bu yaxınlarda çox ciddi şəkildə çalxalanmalar var. Həmin bu kəndlərdə yaşayan erməni əhalisi kəndlərin geri qaytarılmasına narazılıq bildirirlər. Əslində, bu narazılığın kökündə həmin əhalinin, orada yaşayan ermənilərin etirazı deyil. Mən düşünürəm ki, xarici müdaxilələrin nəticəsində ayaqlanma var, etirazlar var. Bilirsiniz ki, yolu kəsirlər, Gürcüstanla olan yolu kəsilibdir və etiraz edirlər, xalq etiraz edir. Lakin xalqın etirazına baxmayaraq, artıq Paşinyanın da bir neçə dəfə həmin əraziyə səfər eləməsi, əhali ilə görüşməsi və həmin ərazilərin həqiqətən də Azərbaycanın məxsus olması və Azərbaycanın ərazisi olduğu barəsində məlumatlandırmış və Azərbaycana həmin ərazilərin Azərbaycana qaytarılacağını qəti əminliklə deyilmişdir. Dediyim kimi, deməli, Azərbaycanla Ermənistan arasında sülh münasibətlərinin qurulmamasına çalışan xarici qüvvələr yaxınlarda cənab prezidentin də çıxışında bir sitat kimi deyim ki, qeyd eləmişdi o da ki, xarici müdaxilələr, yəni kənardan müdaxilə olmasa, vasitəsizlərsiz biz sülhə daha yaxın oluruq.
Yəni doğrudan da bu məsələdə Ermənistanla Azərbaycan Qazaxın kəndləri məsələsində birbaşa təmas olubdu. Yəni qarşılıqlı bilirsiniz ki, Azərbaycan administrasiyasının aparatı, prezident administrasiyasının aparatı və erməni tərəfin baş nazirin bəli aparatı mütəmadi olaraq bu sülh məsələsi ilə bağlı, Qazaxın kəndləri ilə bağlı, demarkasiya və delimitasiya məsələləri ilə bağlı mütəmadi olaraq əlaqəli işləyirlər və bu yaxınlarda baş nazirin müavini Şah Mustafayev, dövlət yetkilisi rəsmi açıqlama verdi ki, artıq həmin bu istiqamətdə, yəni söhbət Qazaxın kəndləri olan ərazidən gedir. Yəni demarkasiya işləri, daha doğrusu delimitasiya işləri artıq buradan başlanılıbdır. Və hardasa 30, siz dediniz kimi, qeyd olunduğu kimi, artıq 30 sərhəd dirəyi bastırılmışdır. Bu da bir xeyli məsafə, xeyli ərazi deməkdir. Yəni artıq proses başlayıbdır. Yəni başlanan prosesin geri dönüşünü mən düşünmürəm ki, hansısa bir geri dönüş ola bilər. Və dediyim etirazlar, bilirsiniz ki, hər zaman bizim qonşu dövlət olan Rusiya Azərbaycanda Azərbaycanla Ermənistan arasında konfliktin olmasında maraqlı olubdur. Bu bir mənalıdır. Bəli. Çünki biz həmişə qeyd eləmişik, Rusiya konflikt olan ərazidə özünü dominant sayır. Konflikt olan bölgələrdə Rusiya öz sözünü yeridə bilir. Konfliktsiz istəyir etnik milli konflikt olsun və yaxud da fərqli konfliktlər olsun, ərazi konflikti olsun. Yəni mütləq şəkildə konflikt olmalıdır ki, Rusiya həmin bölgədə olsun. Bu yaxınlarda Rus qoşunları, bilirsiniz ki, sülh məramlı qoşunlar da Azərbaycan ərazisini tərk elədi və bu tərk eləmədən sonrakı mərhələdə də düşünülən və yaxud da gözlənilən bir məqam idi ki, Rusiya Ermənistanda və yaxud da Azərbaycanda, hansısa Ermənistanda bilirsiniz ki, Rusiya daha çoxdur, çünki həm gömrüdə onun 102-ci bazası var, həm də sərhədlərin qorunması, bəli, bilirsiniz ki, rəsmi müqavilə var, Ermənistan sərhədləri Rusiya qoşunları tərəfindən qorunur. Və bu yaxınlarda Nikol Paşinyan da Azərbaycanla danışıqlar prosesinin, belə deyək, yüksək sürətlə və nəticəyə doğru getdiyini qeyd edərək, əgər biz deyil anlaşa biliriksə, Azərbaycanla anlaşa biliriksə və Azərbaycan öz sərhədlərini özü qoruya bilirsə, nədən biz öz sərhədlərimizi qorumaq? Yəni, Rusiya qoşunlarına burada artıq Rusiya sərhədlərinə bizim ehtiyacımız yoxdur. Və mən bu Qazaxın kəndləri ilə bağlı dediyim məsələni, yəni orada olan etirazlarla bağlı mən bir şey qeyd eləmək istəyirəm ki, Rusiya xüsusilə və həm də bilirsiniz ki, Avropa dövlətlərindən Fransa qərəzli münasibət bildirərək, göstərərək Azərbaycana ermənipərəst mövqe sərgilədiyinə görə bu iki dövlətin Azərbaycanla Ermənistan arasında sülh sazişinin, sülh müqaviləsinin bağlanmasında maraq yoxdur. Maraq olmadığına görə ilk olaraq başlanılır həmin bu Qazaxın o dörd olan, anklavda, eksklavda olan kəndlərindən söhbət gedir ki, yəni orada əhalinin etirazlarını təşkil edirlər və son dövrlər artıq Ermənistanın paytaxtında da artıq etirazlar başlayıbdır. Bunun kökündə mən Rusiya izi və yaxud da belə deyək də açıq söyləsək, Rusiyanın müdaxiləsi olduğunu tam əmin. Çünki Rusiya, Ermənistan tam sürətlə, yəni Paşinyanın, Nikol Paşinyanın hakimiyyətə gəldiyi dövrdən ta indiyənə kimi Rusiya pərəst deyil, qərb pərəst, Avropa pərəst istiqamət götürdüyünə görə, kurs götürdüyünə görə, siyasətin o yöndə istiqamət aldığına görə Rusiya ilə aralarında müəyyən narazılıqlar var və bunu da Rusiya dövləti və Rusiya dövlətinin rəsmləri açıq şəkildə etiraf edirlər. Hətta Ermənistanın yolunu azması barədə də ifadələr işlədirlər. Artıq Ermənistan nə etdiyini bilmir. Bununla əlaqədar olaraq Ermənistan prezidenti, üzr istəyirəm, baş naziri konkret olaraq çalışır ki, Ermənistan ərazisində olan Rusiya bazasını ərazidən çıxartsın. Onun üçün də və buna müqamət olaraq mən düşünürəm ki, Rusiya Ermənistan daxilində çaxnaşmalar, ayaqlanmalar, konflikt yaratmaq niyyətindədir.
Bu günlərdə dəyərli tamaşaçılar yayımımız davam edir. Sizdən təkrar yayımı bəyənərək paylaşmanızı xahiş edirəm. Bilirəm, başlıqda gördüyünüz mövzu ilə bağlı irəliyən dəqiqələrdə geniş bir şərhimiz olacaq. Və ötən həftələrdə Rus sülh məramlı kontingentinin Qarabağdan çıxmasına şahidlik etdik. Bundan sonra bildiyiniz kimi Simonyan açıqlaması var idi ki, avqustun əvvəlinə qədər Rus hərbiçiləri bu Zvarnots hava limanından çıxmalıdır. Düzdür, orada kifayət qədər deyirlər, barmaq sayı qədər bildirirlər ki, hərbiçi var. İndi hər halda, əgər siz dediyiniz kimi Rusiyanın Ermənistandan çıxması məsələsi də reallaşarsa, Cənubi Qafqazdan tamamilə tərk olunması deməkdir. Sizcə Rusiya buna gedəcəkmi? Əlbəttə. Yəni, prosesin başladığını görürük. Əslində. Yəni, belə deyək, bugün Cənubi Qafqazda Rusiya dünənə qədər Azərbaycanda da var idi. Bəli. Amma faktiki olaraq həm Ermənistanda, Cənubi Qafqazın 3 dövləti olan Ermənistanda böyük ordu qüvvəsi ilə var və bildiyiniz kimi Gürcüstanın da ərazisini işğal edib, Gürcüstan ərazisində də Rus qoşunları var. Ermənistandan Rus qoşunlarının çıxması hələ Qafqazdan çıxmaq demək deyil. Dediyim kimi, hələ Gürcüstan arasında var. Və Ermənistandan Rusiyanın qoşunlarının, xüsusilə 102-ci ordunun, korpusun oradan çıxması bu yaxın zamanlarda baş tutan bir məsələ deyil, açıq demək lazımdır. Çünki Ermənistanı Rusiya ilə bağlayan bir çox faktorlar var. Ermənistan həmişə Rusiyanın forpostu rolunda çıxış edibdir. Bəli. Bugünkü gündə nəzərə alsaq ki, Ermənistanın iqtisadi əlaqələri, Rusiya ilə ciddi iqtisadi əlaqələri var, bağlılığı var, Pestovun açıqlaması var idi ki, Rusiyada olan ermənilərin illik mübadilə Ermənistanın ümumi büdcəsindən çoxdur. Bəli. Bəli. Yəni, iqtisadi asıllıq əsas faktordur. Çünki bu günləri həm erməni əhalinin Rusiyada yaşaması, Rusiya ilə ticari əlaqələr, Rusiya ilə Ermənistanın həm iqtisadi, həm ticari, həm belə deyək də hərbi əməkdaşlığı var. Yəni, onların müqaviləsi var bu barədə. Çox şaxəli, bəli, çox şaxəli münasibətləri var, əlaqələri var. Ona görə də bu asanlıqla Ermənistanın Rusiyadan qopacağı, yəni ağla batan bir şey deyil. Bu illər aparar, bu zaman aparar. Və mən düşünmürəm də ki, yəni Ermənistan Rusiyanın, daha doğrusu Rusiya Ermənistanı üzərindən buraxar. Çünki Cənubi Qafqazda var olması üçün yeganə istinad nöqtələrindən biri Rusiya üçün Ermənistandır. Hər zaman Ermənistanın mövcudluğundan ta bu günə qədər Rusiya Ermənistanı öz maraqları üçün istifadə etmişdi. Kullanmışdı, Türklər demişkən, yəni istifadə etmişdi. Və bundan sonra da onu əldən verməmək üçün bütün çabalarını göstərəcəkdir. Və hətta mən düşünürəm ki, Paşinyanın göstərdiyi bu qətiyyətli mövqe, həm sülh müqaviləsinin bağlanması ilə bağlı qətiyyət göstərir adam, həm daxildə, həm xaricdə. Çünki dediyim kimi, baskılar var, həm Rusiya tərəfindən baskılar var, həm Fransa tərəfindən baskılar var. Çünki Fransiyada erməni lobbisi çoxluq təşkil edir. Bilirsiniz ki, əsas erməni lobbisinin fəaliyyət sahəsi Fransadadır. Orada daha çox təsir göstərə bilir. Və xarici təsirlərin, xarici təzyiqlərdən mən inanmıram ki, sinə gəlir bu saatki dövr, hal-hazırki dövrdə sinə gəlir. Paşinyan öz mövqeyin qəti qoyubdur və sülh müqaviləsinin bağlanacağına mən elə başa düşürəm ki, əminlik var. Əgər, ancaq başqa bir təhlükə də var. Yəni, bilirsiniz ki, bayaq da qeyd edirik ki, Rus-Ermənistan arasında Böyük Rusiya ordusunun kontingenti var. Mən hətta Nikol Paşinyanın bilirsiniz ki, çox cəhd göstərdi Rusiya Nikol Paşinyanı hakimiyyətdən devirmək üçün, lakin nail ola bilmədi. Mən ehtimal eləyirəm ki, əgər Rusiyanın arxasında, üzr istəyirəm, Ermənistan əlaqələrini daha sıx qurduqca Avropa ilə, Qərb ilə, Rusiya hətta hərbi çevrilişə belə gedə bilər orada. Çünki onun imkanları var, belə ki, öz ordusundan başqa erməni ordusunun əsas tərkib hissəsində, əsas o generalitet və yaxud da rəhbərlikdə olan şəxslər Rusiya bağlı, Rusiyanın 5-ci kanalını desək, yanılmarıq, yəni orada daha çoxdur. Ona görə də hətta xalq inqilabı ilə əmələ
əmələ gəlməsə də, hər bir yolla, əgər Ermənistan, Nikol Paşinyan, Rusiyanın sözünə qulaq asmasa, hətta ona da gedə bilər. Yəni, bu təhlükə də var. Xatırlayırsınız, elə bu 5 aprel görüş ərəfəsində ayın əvvəlində də bir neçə təxribatlar oldu və baş nazir Paşinyan açıqlama verdi, dərhal araşdırmalarla bağlı. Məlum oldu ki, Paşinyanın faktiki olaraq qeyd etdiyiniz kimi ordu üzərində tam nəzarəti mövcud deyil. İstənilən an qeyd etdiyiniz təxribatlar baş verə bilər. Yəni, mən, bəli, tamamilə doğrudur. Yəni, Rusiya, Ermənistan ordusunun əsas rəhbərlikdə olanların böyük əksəriyyəti, bilirsiniz, Sovet vaxtında, Sovet dövründə əsasən Rusiyada və digər yerlərdə hərbi xidmət keçirilirdi və həmçinin hərbi məktəblər də Rusiyada vardı, Rusiyada hərbi məktəblər oxunurdu. Onunla əlaqədə olaraq hərbi məktəblərdə digər millətlərin, nümayəndələrin də Rusiya, belə deyək də, öz agentura şəbəkəsinə cəlb eləyə bilirdi. Yəni, bu günləri də düzdür, müstəqillik artıq 30 ildir, 30 ildən bir qədər artıqdır ki, müstəqil fəaliyyət göstərir. Ermənistanda de jure, amma de facto müstəqil deyil. Mən bayaq qeyd elədiyim kimi Rusiyanın forpostudur. Və Rusiya ilə, bilirsiniz ki, 90-92-ci, 93-cü illərdə də bizim ərazilərin işğal olunmasında Rusiyanın müstəsna rolu olubdur, Rusiya qoşununun 366-cı alayın müstəsna rolu olubdur və Rusiyanın həm hərbi, həm siyasi dəstəyi ilə ərazilərimiz alınıbdır. O nöqtəyi nəzərdən, bəli, Rusiyanın erməni ordusu içərisində kifayət qədər agentura şəbəkəsi var və kifayət qədər Rusiyaya işləyə biləcək insanlar var. Dəyərli tamaşaçılar, yayımız davam edir. Ermənistan Xarici İşlər Naziri Arat Mirzayan və Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovun Almatda görüşəcəyi ilə bağlı məlumat yayılıb. Ermənistan Xarici İşlər Nazirinin mətbuat katibi tərəfindən xəbər verdiyimiz kimi Qazaxıstan tərəfinin təklifi ilə Ermənistan və Azərbaycan nazirləri arasında görüş barədə razılaşma var. Onun Almatda keçirilməsi razılaşdırılıb deyə Ermənistan Xarici İşlər Nazirliyinin sözçüsü Anim Badalyan məlumat verib. Anar bəy, sülh prosesindən danışdıq. Yaxın vaxtlarda, indi bilmirəm, bu il sonuna qədər bu proses sülh müqaviləsi olacaqmı? Yəni, qısa, yaxın gələcəkdə Cənubi Qafqazda, elə üç respublikadan söhbət gedir, daimi sülhə nail ola biləcəkmi? Bu, həm daha sonra qarşılıqlı əməkdaşlıq münasibətlərinin normallaşması istiqamətində məsələn. Yəni, bu istiqamətdə əslində Azərbaycan maraqlıdır. Azərbaycan bəli, Azərbaycan ciddiyyətlə maraqlıdır. Hətta Azərbaycan prezidenti dəfələrlə çıxışında qeyd edib ki, biz qısa müddətdə sülhün bağlanmasının tərəfdarıyıq və hətta sülh bağlanması üçün 5 şərtin irəli sürülməsi və qısa bir müddətdə bunun həyata keçirilməsi üçün çabalar göstərilir. Və siz qeyd elədiniz, həmçinin yaxın dövrdə Qazaxıstanın vasitəçiliyi ilə belə deyək Xarici İşlər Nazirlərində görüş olacaqdır. Yəni, bu Xarici İşlər Nazirliyi səviyyəsində görüşlər, bayaq qeyd elədiyim kimi administrasiya səviyyəsində görüşlər, danışıqlar, bunlar hamısı sülhün daha tez bir müddətdə imzalanmasına hesablanmış addımlardır. Lakin bizim iradəmizdən kənar da faktorlar var. Dediyimiz kimi, qonşu dövlətlər var, böyük Rusiya var, böyük dediyim, ona görə deyirəm ki, regionun, bölgənin qonşu dövlətdir və regionun güclü bir dövlətidir. Rusiya bu günləri sanksiyalar altında inildəsə də hələ də öz gücünü saxlamaqda davam edir. Ən azından Qafqaz üzərində, yəni Cənubi Qafqazda Rusiyanın hələ də təsirləri var. Azərbaycanda ciddi təsiri olmasa da digər ölkələrə, yəni dediyim kimi xüsusilə Ermənistanda və Gürcüstanda Rusiyanın təsirləri var. Sülh müqaviləsi bu yaxın zamanlarda bağlanılması bizim apardığımız siyasətin nəticəsi olaraq bu delimitasiya və demarkasiya məsələləri yekunlaşana qədər, yekunlaşandan sonra mən elə başa düşürəm ki, sülh müqaviləsi də imzalanacaqdır. Və aparılan bu danışıqlar, sülh müqaviləsi üçün atılan addımlar deməyə əsas verir ki, əgər Ermənistanda bir force major hadisə baş verməzsə, bir fövqəladə hadisə baş verməzsə, dediyimiz fövqəladə vəziyyət, yəni orada inqilabın olması, Paşinyanın hakimiyyətdən getməsi. Çevriliş, konkret olaraq çevriliş olmazsa, elə başa düşürəm ki, il sonuna qədər müəyyən irəliləşlər olacaqdır. Yəni, uzun müddət davam edə bilməz bu formada. Artıq detallar danışılır, sülh müqaviləsinin detalları danışılır. Və vasitəçisiz, ən əsası odur ki, vasitəçisiz bu proses
baş tutmaq istəyir. Əgər vasitəsiz baş tutarsa qısa müddətdə, vasitəçilər əgər olarsa, hansı ki biz Azərbaycan tərəfində olaraq, Paşinyan da vasitəçilərin olmasının tərəfdarı deyil. Yəni birbaşa danışıqlar. Yəni əgər sülh müqaviləsi iki dövlət arasında, Ermənistan Azərbaycan arasında sülh müqaviləsi imzalanacaqsa, bu dövlətin başçısı da digər dövlətin rəhbər şəxsi birbaşa vasitəçi ilə 30 il ərzində gördük hansı? Bəli, tam da doğrudur. Bu vasitəçilər biz çox vasitəçilər görmüşük. ATƏT Minsk qrupu vasitəçiliyi elibdi, digər qurumlar vasitəçiliyi elibdi və bu vasitəçilik bölgədə müvəqqəti atəşkəsi sağlayıbdır. Yəni, daimi sülhün olması üçün heç bir çaba göstərilməyibdi. Müvəqqəti atəşkəs və bu müvəqqəti atəşkəs də nədir? Və nəzər alsaq ki, bunların nəzarət altında olan ərazilərdə, yəni müvəqqəti atəşkəs dövründə biz nə qədər şəhidlərimiz olub, nə qədər insanlar, əskərlərimiz həlak olubdur. Adı atəşkəs olsa belə. Ona görə də vasitəçilərdən biz artıq əl götürməliyik, yəni çalışmalıyıq ki, hər iki dövlət özü öz arasında vasitəçilərsiz bu prosesi yekunlaşdıra bilsin. Və düşünürəm, yenə də deyirəm, əgər vasitəsi olmazsa, müdaxilə olmazsa, force major vəziyyət olaraq Ermənistanda hər hansısa bir qarışıqlıq yaranmazsa, il sonuna qədər mümkündür ki, bu proses yekunlaşsın. Dövrümüzün gedişində Rusiya-Ukrayna cəbhəsində baş verən proseslərə də toxunmaq istəyirəm. Bildiyiniz kimi, artıq 2 il, 2 aya yaxındır ki, qanlı müharibə davam edir. Hər iki tərəfdən həm canlı qüvvə baxımından, hərbi texnika baxımından kifayət qədər itkilər mövcuddur və son olaraq Amerika Birləşmiş Ştatları Ukraynaya ümumi dəyəri 6 milyard dollar olan hərbi yardım paketinin ayrılması ilə bağlı məlumatı aldı. Hansı ki, ötən günlərdə həm Ukraynanın hərbi rəhbərliyi, həm Zelenski səviyyəsində açıqlamalar şahidlik edirdi ki, hərbi ehtiyatlar tükənir, müqavimət lazımdır əks hücumlarla bağlı. Və bu dəstək paketi qeyd olunur ki, bu günə qədər götürülən ehtiyatlar arasında ən böyük təhlükəsizlik yardımıdır. Təbii ki, bununla da bu yardımla da sona qədər prosesi aparmaq mümkün deyil, müəyyən mənada hansısa əməliyyatları həyata keçirmək mümkündür. Rusiya-Ukrayna cəbhəsinin son durumu ilə bağlı vəziyyəti şərh edərdiniz? Son dövrlər Rusiya-Ukrayna cəbhəsində fərqli informasiyalar daxil olur. Əvvəlki dövrlərə baxanda əvvəl daha çox informasiya mübadiləsi gedirdi, daha çox ip müharibəsi gedirdi və həmin ərazidə baş verən hadisələrdən cəmiyyətin, ictimaiyyətin, dünya ölkələrinin daha çox məlumat olurdu. Amma son dövrə demək var ki, informasiyalar daha əvvəlki kimi mütəmadi informasiyalar yoxdur. Lakin son alınan informasiyalara görə və verilən informasiyalara, oradan ötürülən məlumatlara görə Rusiya tərəfi hücuma keçir və deyilənə görə bir çox əraziləri işğaldan azad edibdir. Daha doğrusu işğal edibdir. Nəzərə alsaq ki, bu proses, yəni bu Ukrayna və Rusiya arasında olan müharibə artıq 2 ilin tamamlayıbdır. 2022-ci ilin fevral ayının 24-də başlayan bu müharibə hələ də davam edir və hər iki tərəfdən ciddi itkilər var. Həm Ukrayna tərəfdən, müharibənin Ukrayna arasında getdiyini nəzərə alaraq, Ukrayna tərəfdə çox ciddi infrastruktur itkiləri var, insan itkiləri var, həm sivillərdən, vətəndaşlardan, sakinlərdən, həm hərbi kontingentdən itkilər var və həmçinin çox böyük sayda Rusiya ordusuna ziyan dəyibdi. Rusiya ordusu itkilər veribdi, həm hərbi, həm texniki, həm də canlı qüvvət itiribdi. 200 min, 300 min hətta ifadələr var, belə rəqəmlər var ki, Rusiyanın itkiləri var. Rusiyanın itkiləri tək insani tərəfdən deyil. Həm də belə deyim ki, bu müharibənin aparması üçün iqtisadi güc lazımdır. Çünki müharibənin arxasında maliyyə var, iqtisadiyyat var və s. və s. uzun müddət davam etdirilməsi üçün. Bu son dövrlər, biri verilən məlumatlara görə bir kəndi, bir qəsəbəni Rusiya işğal eləyir, digər kəndi, digər qəsəbəni Ukrayna geri alır, azad edir. Yəni, belə bir-biri ilə bu formada hələ ki mübarizə gedir. Yəni, tam qələbə yoxdur, heç bir tərəfdə qələbə yoxdur və bu, mən elə düşünürəm ki, bu qələbə də hələ bir müddət mümkün olmayacaqdır. Çünki siz qeyd elədiyiniz kimi, artıq Amerika Birləşmiş Ştatları Ukrayna üçün
Ukrayna üçün hərbi yardım verirdi. Zamanında digər ölkələrdə Ukraynaya ciddi dəstək olurdu. Ancaq əsas dəstək humanitar dəstəkdən ibarət olurdu. Hərbi dəstək verilmirdi. Son artıq müharibənin bir il tamam olandan sonra Rusiya, bilirsiniz ki, müharibə başlayanda Rusiya tərəfi bəyan edirdi ki, biz 3 günə Kiyevə gedib çıxacağıq, Ukraynanı bir həftəyə, Ukraynanı alacağıq və s. və ilaxır. Və müharibə dövründə məlum oldu ki, heç də belə deyil və müharibə 3 gün deyil, artıq 720 gündən artıq da davam edir, 2 ildən artıq da davam edir və nəticə də yoxdur. Və bundan sonra da bilirsiniz ki, Amerika Birləşmiş Ştatları ilə Ukrayna arasında üzr istəyirəm, onlar dediyi kimi olsaydı əgər Kiyevə 3 günə daxil olmaq, bu Cənubi Qafqazda da Rusiyanın reallıq tamamilə doğrudur. Tamamilə doğrudur. Bəli. Rusiyada Rusiyanın Ukrayna cəbhəsində müharibəyə başlaması Qarabağ məsələsinin həll olunmasında bir təkan oldu, bir rol oldu. Və nəzərə alaq ki, sizə Rusiya Azərbaycan arasında, yəni Qarabağda yerləşdirilən sülh məramlı adı ilə yerləşdirilən qoşunun böyük bir hissəsi artıq Ukrayna cəbhəsinə yola salınıbdır. Bunu da nəzərinizə çatdırım ki, bunun və tək burdan yox, həm də Tacikistanda olan qoşun birləşmələrinin müəyyən hissəsini Rusiya artıq Ukrayna istiqamətinə yönləndiribdi. Bunların hamısını deməkdə məqsədim odur ki, artıq Rusiya tükənmək üzrədir. Yəni, insanı bayaq qeyd edədiyim kimi canlı qüvvə itkisi var, texnika itkisi var. Bunların yerini doldurmaq üçün artıq Qarabağdan, Tacikistan, hətta son məlumatlara görə Suriyada olan qoşunların da müəyyən bir hissəsini artıq Ukrayna istiqamətini aparır. Və bu formada Rusiya müharibəni qələbə ilə başa çatdıracağı kimi bir illüziya qapılmamalıdır, belə bir şey yoxdur. Və Zelenski bəyana son çıxışında qeyd eləmişdir ki, artıq yaxınlarda müttəfiqlik Amerika Birləşmiş Ştatları ilə müttəfiqlik müqaviləsində imzalanacaqdır. Konkret olaraq həmin artıq addımlar atılıbdır. 61 milyard dollar civarında yardım paketini nəzərdə tutub və təsdiq olunubdur. Onun tərkibində siz qeyd elədiyiniz kimi 6 milyard sırf hərbi dəstəyə yönəlibdir. Aydındır. Dəyərli tamaşaçılar, sonda verilişin girişində qeyd etdiyim məsələyə toxunmaq istəyirəm. Bildiyiniz kimi, Azərbaycan parlamentinin Rasim Musabəyov adlı bir üzvü parlamentarisi var və zaman-zaman mövqeyi də cəmiyyətə məlumdur. Müəyyən səviyyələrdə müzakirələrə də səbəb olub, bu studiyada da müəyyən açılamaları müzakirə edilib və ən nəhayət bugün yerli televiziyalardan birinə Azərbaycanın 4 eksklav kəndi mübadilə edilə bilərmi materialına şərh verən deputat Musabəyov Başkəndlə bağlı çıxışı müzakirələrə səbəb olub. Parlamentari qeyd edib ki, indi belə olan halda oraya axı yol da olmalıdır. Bu yolda sən gərək qarşılıqlı Başkənd Azərbaycan ərazisindən yol almalıdır. Azərbaycan ekskavlara isə Ermənistan ərazisindən. Bu, yenə də təkrar deyirəm, qarşılıqlı hansısa bir mübadilə ya da güzəş tələb edən məsələdir. Yol verildiyi halda həmin o yolun qazı, suyu, işığı çəkilməli, mühafizəsi təmin edilməlidir. Bu da asan məsələ deyil, mübadilə mənə daha əlverişli görünür deyə millət vəkili açılamasında qeyd edib. Qısacası, Başkənd Ermənistana verilməlidir deputatın şərhini daha dəqiq netləşdirsək. Və daha sonra 1992-ci ildə Gədəbəydə özünü müdafiə batalyonu yaradaraq Başkəndinin ermənilərdən təmizlənməsində mühüm rol oynayan qəhrəman döyüşçü Faiq Mahmudov Musavat.com-a deputatın məlum çıxışı ilə bağlı çıxışına bir şərh verib. Qısa olaraq həmin açıqlamanı da diqqətinizə çatdırım. Daha sonra Anar bəyin buna münasibətini öyrənəcəm. Döyüşçü qeyd edir ki, o danışığa diqqətlə qulaq astım. İnanın ki, özümə yer tapa bilmədim. Yoxlanılsa, bu səviyyəsin, döyüşçünün təbiri ilə deyirəm, bu səviyyəsin ermənilərlə əlaqəsi belə üzrə çıxar. Çünki belə bir fikir ancaq elə tiplərin başının altından çıxır. Yaşıma hörmət edib, başqa ağır ifadələr işlətmirəm. Başkənd Azərbaycan üçün ən strateji əhəmiyyətə malik olan ərazilərimizdən biridir. Biz o vaxt Başkəndi ala bilməsəydik, onların aşağı düşməyə ehtiyacları belə yox idi. Belə ki, Yasamalın başında durub, Kürdən o tərəfi tam rahat şəkildə
götürəcəkdilər. Yevlaxdan üzü Gədəbəyə tərəf ermənilərin tam nəzarətinə keçirdi. İndi görün, bu deputat hansı ifadələr işlədir. Gədəbəyin getməsi dərhal Tovuzun, Şəmkirin, Gəncənin, Yevlaxın, Qazağın, Samuğun getməsi demək idi. Bu ərazilər ani anda əldən gedəsi idi. Rasimin bu qədər də irəli gedəcəyini heç güman etməzdim. Hansı əsasla deyir ki, Başkəndin heç bir strateji əhəmiyyəti yoxdur. Əgər belədirsə, niyə ermənilər var gücləri ilə bu ərazinin qaytarılmasına çalışırlar? Bu çox savadsız bir danışıqdır. Bu şəxsin Gədəbəylərə qarşı, bir təhqirdir. Qonşu rayonlar üçün də, bütövlükdə Azərbaycanımız üçün təhqirdir. Əgər hansısa bir formada Başkənd əlimizdən gedərsə, həyatım orada bitər. O torpağı qanımız bahasına aldıq. Nə qədər şəhidlər vermişik deyə qəhrəman döyüşçü millət vəkilinin açıqlamasına münasibət bildirərkən deyib. Anar bəy, tanışsınız bu açıqlamayla. Mən də diqqətə çatdırdım verilişin gedişində. Buyurun, Rasim Sabayevın məlum açıqlaması. Bilirsiniz, mən bayaq qeyd elədim. Məsələyə biraz fərqli yerdən yanaşaq, yəni biraz daha geniş götürək. Zaman-zaman Azərbaycan torpaqları Rusiya imperiyasının, Çar Rusiyasının, hətta ondan sonra Sovet Rusiyasının təzyiqi ilə, köməkliyi ilə, dəstəyi ilə Azərbaycan torpaqları kəsilərək Ermənistan ərazisinə verilmişdir. Hətta 70-ci illərə qədər, 70-ci illərdə belə otlaq ərazisi adı altında Azərbaycan ərazilərini ermənilərlə müqavilə əsasında, güya Azərbaycan, bu ermənilərin otlaq sahələri yoxdur, biçənə sahələri yoxdur, müttəfiq respublikadır, qardaş respublikadır, zamanında bir ölkə daxilindədir, həmin əraziləri müqavilə əsasında ermənilərə vermişdilər. Və qeyd elədiyim kimi, fakt bu günləri Ermənistan ərazisinin böyük əksəriyyəti Azərbaycan torpaqları üzərində qurulubdur, Ermənistan dövləti və Zəngəzur deyil, bütün ərazi. Demək olar ki, Ermənistan Azərbaycan torpaqları üzərində mövcud olmuşdur. Evet. Bunu da zaman-zaman qeyd elədiyim kimi Rusiyanın vasitəçiliyi ilə reallaşdırılmışdır. Başkənd kəndi, Gədəbəyin inzibati ərazisi daxilində olan Başkənd, qeyd edeyim ki, 19-cu əsrin ortalarından, təxminən 1850-ci illərdən ermənilərin ora yerləşdirilməsi prosesi başlamışdır. Yəni, Başkəndin erməni ilə aşağı-yuxarı heç bir əlaqəsi yoxdur. 19-cu əsrin 50-ci illərindən, 60-cı illərindən başlayaraq ermənilər yavaş-yavaş ora köçürülmüşdür. Və nəzərə alsaq ki, ermənilər yəni bu köçdən sonra və Başkəndin Ermənistanın de-yure Ermənistana verilməsi prosesi də qeyd elədiyim kimi 1920-ci illərdə həmin ərazi Rusiyanın köməkliyi ilə, SSR-nin köməkliyi ilə Ermənistanın ərazisi kimi deməli verilmişdir Ermənistanın ərazisinə. Lakin həmin ərazilər digər ərazilərimiz kimi hər zaman Azərbaycanın ayrılmaz bir hissəsi olubdur və qeyd olunduğu kimi Başkəndin Azərbaycan ərazisi olması və bu təksib olunmaz bir faktdır. Biz qeyd eləsək ki, bunu 20-ci illərdə və yaxud da 70, artıq 70-ci illərdən sonra hətta ermənilər bu kəndin adını da dəyişmişdilər. Və mən nəyi xüsusi qeyd eləmək istəyirəm? Rasim Musabəyovun bu müsahibəsində və yaxud da bu fikirlərini mən şərh bildirmək istəmirəm. O mənada ki, yəni adamın şəxsi fikridir, millət vəkilidir. Ancaq çox ziyanlı düşünürəm ki, çox zərərli. Çünki bu günləri... Qeyd edim ki, açıqlamadan sonra Ermənistan mediasının manşetində xüsusi... Əlbəttə, başqa cür ola da bilməzdi. Çünki Ermənistan mediası bizi izləyir və onların xeyrinə buradan İstənilən ifadə olunan hər bir cümlə, hər bir söz belə onlar manşetə çıxardır, ondan istifadə eləyir. Çox təəssüf ki, bizim içərimizdə olan belə deyək də. Mən bayaq dedim, qeyd eləmək istədim ki, bunu daha geniş, daha dərin kökləri ola bilər. Baxın, sülh müqaviləsi ilə danışırıq biz. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin yaxın müddətdə imzalanacağı ehtimalları var. Bu ehtimalların qarşısını almaq üçün biz bayaq qeyd elədik söhbətimizdə ki, Ermənistanda artıq aranı qarışdırırlar. Yəni, anklav
eksklav olan o 4 kənddə və yaxud da Ermənistanın özündə artıq proseslər başlayıbdır. Etiraz aksiyaları başlayıbdır. Buna qarşı çıxanlar var Rusiyanın. Və nəzərə alaq ki, hələ də Azərbaycanın daxilində o 5-ci kolon dediyimiz qüvvələr var və bu kimi fikirləri ifadə edənlər də həmin o 5-ci kolonun üzvləri sayıla bilərlər. Mən bunu qətiyyətlə deyirəm. Nə üçün? Çünki biz sülhə bu qədər yaxın olduğumuz zamanda artıq belə hətta Başkənd bizim bu sülh məsələsində danışıq predmeti deyil. Təbii. Ümumiyyətlə belə bir şey olmayıbdır. Yəni bu danışıq predmetinə çevrilməyibdir. Bunu gündəmə daşımaq demək ki məqsədli bir addımdır. Demək ki bu tək Musabəyevin şəxsi fikri deyil. Mən bu qənaətə gəlirəm. Demək Rusiyanın burada 5-ci kolonu artıq yenidən fəaliyyətə başlayıbdır. Bu sülhün qarşısının alınması məqsədi ilə Azərbaycan daxilində də belə fikirlər tirajlayırlar və bu Musabəyev kimi insanlardan da istifadə edərək ara qarışdırmaqla məşğullar ki, yəni gördüyünüz kimi həmin döyüşlərdə bilirsiniz 92-ci ilin avqust ayında biz Başkəndin azad olunması avqustun 6-sında əməliyyat oldu, 8-inə qədər artıq Başkənd erməni düşmənlərindən, erməni mənfurlarından, erməni azğınlarından, erməni qoşunlarından azad oldu. Yəni biz bu qədər şəhid verərək torpaqlarımızı azad edirik. Və amma bizim içimizdə millət vəkili statusu daşıyan şəxslər hətta ərazilərimizin Ermənistanla dəyişilməsi, nə bilim Ermənistana peşkəş olunması və s. və ilə axır bu tipli informasiya, bu tipli fikirlər səsləndirlər. Çox zərərli bir fikirdir. Dediyim kimi, sülh müqaviləsinin bağlanmamasına hesablanmış bir fikirdir. Mən bunu ayrıca şərh eləyə bilmərəm. Məqsəd ancaq və ancaq bu günləri Ermənistanla Azərbaycan arasında yaxınlaşmanı durdurmaq, aranı pozmaq və başqa mütləq şəkildə sülhü dayandırmaq. Çünki, yenə deyirəm, sülh olarsa artıq burada ya Ermənistanda, ya Azərbaycanda Rusun qoşununa ehtiyac qalmır. Çünki biz Ümid Partiyası olaraq da biz Cənubi Qafqaz Birliyi, Avropa modeli, Avropa Birliyi modelində bir Cənubi Qafqaz Birliyi modelini irəli sürmüşük və bu sülh müqaviləsindən sonra baş verə biləcək bir prosesdir. Çünki biz Ermənistana Ermənistandan daha çox lazımıq. Yəni Ermənistan bizə lazım deyil. Çünki Ermənistan bu günləri bildiyiniz kimi Simonyan onların baş parlament sədridə Simonyan parlament sədridə Azərbaycanla kommunikasiyaların qurulmasına maraqlı olduğunu ifadə etmişdi. Yəni hətta ifadə etmişdi ki, qaz alışı Azərbaycandan və s. və ilə bu tip ifadələr səsləndirmişdir. Ki, bildirirlər ki, test üsulu ilə qaz verilişi yoxlanılıbdır Ermənistana. İndi nə qədər rəsmi açıqlama deyil, amma ekspert. Yəni bu hələ mümkün olan bir şey deyil, çünki bu sülh müqaviləsindən sonrakı olan mərhələdir. Sülh müqavilə imzalanmayınca heç bir kommunikasiya ola bilməz. İddialardır, bəli. Bəli, iddiadır. Bu yəni iddialar ola bilər. Bu kommunikasiyaların qurulması, dediyim kimi, Azərbaycandan daha çox Ermənistan dövlətinə lazımdır. Təbii ki, təbii. Çünki Ermənistan dövlətinin çıxışı Azərbaycandandır. Azərbaycan istəsə də, istəməsə də, Ermənistan istəsə də, istəməsə də, yəni biz qonşu dövlətlərik. Biz 100 illərlə mübarizə müharibə apara bilməli. Yəni bu sülh bağlanmalıdır, kommunikasiyalar qurulmalıdır, bir-birinə əlaqələr yaranmalıdır və dediyimiz kimi bu Cənubi Qafqazda daimi sülhün qorunması üçün bu üç dövlətin birgə addım atması. Bayaq qeyd elədik, xarici müdaxilələr olmadan bu üç dövlətin birlikdə bir siyasət aparması, bir iqtisadi anlaşması, bir siyasi anlaşması vacibdir. Və bunların qarşısının alınması məqsədi ilə bu tip fikirlər ürək bulandırıcı fikirlər demək istəyirəm ki, yəni lazımsız bir fikirlər dövrəyə buraxılır. Bunun da arxasında məlum qüvvələr dayanır. Yəni bu qəti şəkildə Musabəyevin öz şəxsi fikri ola bilməz. Bəli, döyüşçümüz Faiq Mahmudov və Anar bəyin də bildirdiyi kimi qeyd edelim ki, dəyərli tamaşaçılar, mənim yaxın qohumlarım da Başkəndin işğaldan azad olması prosesində iştirak ediblər, qazi idilər, canlarından keçiblər. Ən yüngül ifadə ilə ifadə etsək, bu şəhidlərimizin ruhuna sayğısızlıq və döyüşçülərimizə bir təhqirdir həqiqətən Musabəyevin məlum açıqlaması. Anar bəy, sizə təşəkkür edirəm. Dəyərli vaxtınızı ayırıb geniş, ətraflı və maraqlı mövzulara şərhinizi ifadə etdiyiniz üçün.
Belə dəyərli tamaşaçılar, yaxın 35-40 dəqiqə ərzində müsahibim Ümid Partiyasının sədri Mavin Anar İsayev idi. Çox maraqlı bir çox məsələlərə Anar bəyin münasibətini öyrənməyə çalışdıq. Növbəti yayımlarımız olacaq. Kanalımıza abunə deyilsinizsə, təkrar abunə olub, yayımızı bəyənib, paylaşmaq eyni zamanda bizim Telegram kanalımıza taparaq ən son dəqiq və səhih məlumatları oradan əldə etməyi unutmayın. Növbəti görüşlərə dək sağ olun, salamat qalın.